18-də Bakıda Muğam Aləmi 6-cı Beynəlxalq Musiqi Festivalı start götürüb. Festival Heydər Əliyev Fondu və Mədəniyyət Nazirliyinin təşkilatçılığı, Elm və Təhsil Nazirliyi, Azərbaycan Milli Konservatoriyasının dəstəyi ilə baş tutur. Festival Heydər Əliyev Sarayında Alim Qasımov və onun qonaqları adlı konsertlə başlayıb. Konsertdə dövlət və hökumət nümayəndələri, tanınmış elm və mədəniyyət xadimləri, eləcə də muğam sevərlər iştirak edib. Konsertdə muğamın müasir musiqi cərəyanları ilə sintez edən görkəmli xanəndə Azərbaycanın xalq artisti Alim Qasımov, əməkdar artist Fərqanə Qasımova, Əfqan rübabı və Hind Saradunun dünya şöhrətli ifaçısı Daud Xan Sadozayı, xoreoqraf, muğamlı rəqs hərəkətlərini sintezləşdirən araşdırmaçı, 2004-cü ildə Kraliçə Elizabetin Almaz medalına layiq görülən Saşar Zərif və Türkiyənin xalq musiqi sənətçisi Senem Akdemir çıxış ediblər. Muğam Aləmi Beynəlxalq Musiqi Festivalı ilk gündən etibarən Azərbaycan Respublikasının birinci vitse-prezidenti, Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyevanın dəstəyi və himayəsi altında keçirilir. Festival müxtəlif ənənəvi, yeni musiqi, janr və üslublu əsərlərdən ibarət silsilə konsertlər, beynəlxalq elmi simpozium və ənənəvi musiqi ifaçılarının çıxışlarından ibarətdir. Həmçinin festival çərçivəsində beynəlxalq muğam müsabiqəsi də keçiriləcək.